Bildiyiniz kimi, Azərbaycan tarixinə qanlı yanvar faciəsi kimi daxil olmuş 1990-cı il 20 yanvar hadisələrindən 30 il keçir. Xahiş edirəm, 20 yanvar şəhidlərimizi bir dəqiqəlik sükutla yad edək. Xalqımız indiyənədək bu faciənin ağır acısı ilə yaşayır. 1987-ci ilin sonlarında Dağlıq Qarabağ problemi Azərbaycanın ərazi bütövlüyünün pozulmasına, torpaqlarımızın işğalına, Ermənistanda və Dağlıq Qarabağda yaşayan 100 minlərlə Azərbaycanlının öz doğma yurd yuvalarından qovulmasına yönəlmişdir. Keçmiş Sovet İttifaqının iki respublikası arasında başlanan bu münaqişə 19-20-ci yüzilliklərdə ermənilərin Azərbaycan torpaqlarında artıcıl məhkumlaşdırılması, habelə xalqımıza qarşı məqsədyönlü şəkildə aparılmış etnik təmizləmə və soyqırım siyasətinin növbəti mərhələsi idi. Ermənistan, SSR-nin Respublikamıza qarşı ərazi iddialarını, radikal erməni millətçiləri tərəfindən qızışdırılmış separizmə və soydaşlarımız əleyhinə törədilən kütləvi zorakılığa, SSR-in rəhbərliyinin bilavasitə və ya dolayısıyla dəstək verməsi, habelə Azərbaycanın o zamanki rəhbərliyinin cinayətkar qətiyyətsizliyi və milli maraqları zidd addımları xalqımızın Respublikamızın ərazi bütövlüyünün qorunması naminə ayağa qalxmağa sövq etdi. Beləliklə, Respublikamızda geniş sosial spektrlı xalq hərəkatı yarandı və proseslərin geçirib, onun tədricən milli azadlıq hərəkatına çevrilməsi zəmin yaratdı. Azərbaycan xalqının haqq ədalətin bərqərar edilməsi uğrunda səsini hiddətlə ucaldaraq imperiya buxovlarında birdəfəlik qurtulmağa can atmasından təşvişə düşən SSR rəhbərliyi əslində Sovet totalitar rejiminin süqutunu daha da sürətləndirən müthiş cinayətə əl atdı. Mərkəzi hakimiyyətin 1990-cı il yanvar ayının 19-undan 20-sinə keçən gecə beynəlxalq hüquq normalarını və ölkə qanunlarını büsbütün tapdalamaqla əhalini xəbərdar etmədən Bakı şəhərində fövqəladə vəziyyətin tətbiqinə başladı. Sovet ordu hissələrinin, xüsusi təyinatlı dəstələrin, daxili qoşunların, iri kontingentin və hətta SSR-nin ermənilərin sıx yaşadığı digər regionlardan olan ehtiyatdakı hərbiçilərin iştirakı ilə həyata keçirilmiş hərbi təcavüz nəticəsində paytaxtda dinc əhali divan tutuldu. Yüzlərlə insan qətlə yetirildi, yaralandı və itkin düşdü. Həmin qətliamdan sonra, yanvarın 21-də xalqımızın böyük oğlu Heydər Əliyev Azərbaycanın Moskvadakı nümayəndəliyinə gedərək Bakıda kütləvi qırğın törətmiş, SSR hakimiyyətini və Azərbaycanın yaratmaz rəhbərliyini kəskin ittiham edən bəyanat verdi. Azərbaycanın məruz qaldığı bu dəhşətli və amansız terroru dünyanın mütərəqqi qüvvələri qətiyyətlə pislədi. Azərbaycanda vaxtında dərindən araşdırılmayan və adekvat qiymətini almayan faciə yalnız bir neçə il sonra ümummilli lider Heydər Əliyev təşəbbüsü ilə dövlət səviyyəsində siyasi hüquqi qiymət verildi. Azərbaycan Prezidentinin 20 yanvar faciəsinin 4-cü il dönümünün keçirilməsi haqqında 1994-cü il 5 yanvar tarixli fərmanında Azərbaycan Respublikası Milli Məclisinə qanlı yanvar hadisələri ilə bağlı xüsusi sessiyanın keçirilməsi məsələsinə baxmaq tövsiyə edildi. Milli Məclisin 1994-cü il martın 29-unda qəbul etdiyi qərarda 20 yanvar faciəsinin günahkarları konkret qeyd olundu və bu qanlı aksiya Azərbaycanda milli azadlıq hərəkatını qovmaq, xalqın inamını, iradəsini qırmaq üçün totalitar kommunist rejim tərəfindən törədilmiş hərbi təcavüz və cinayət kimi qiymətləndirildi. 1990-cı il 20 yanvardan Azərbaycan xalqı öz azadlığı və müstəqilliyi uğrunda çox sayda şəhid verdi. Lakin onun iradəsi sınmadı və milli ruhu sarsılmadı. Həmin qırğın zamanı ümumilli mənafelərin müdafiəsi naminə canlarından keçmiş və şəhidlik zirvəsinə ucalmış vətən övladları misilsiz fədakarlıqları ilə xalqımızın qəhrəmanlıq sənnaməsinə yeni parlaq səhifə yazdılar. Hörmətli müəllimlər, indi isə sizi məktəbimizin kollektivinin hazırladığı
ədəbi musiqili kompozisiyaya baxmağa dəvət edirik. Thank you.
Bir vətənim var.
Thank you.
Hörmətli müəllimlər, şagirdlər və gələn qonaqlar. Məktəb müəllimlərimizin hazırladığı qanlı 20 yanvar adlı kompozisiyaya görə onlara təşəkkür edirik və çox sağ olun ki, bugünkü tədbirimizdə sizə iştirak edirik. Sağ olun. Biz 20 yanvar günü saat 9-da hamının şəhərdə yaradılır. Müəllimlərə aid.